Proqramımızın sonuncu bölümünə start veririk. Xüsusən də doktorantura ilə bağlı məsələlərə aydınlıq gətirmək istəyən şəxslərimiz proqramımızın bu bölümünü diqqətlə dinləsinlər. Əvvəlcə anonsları təqdim edək. Dəqiqləşdirilməmiş məlumatlar verilməməlidir. Hikmət Hacıyev helikopter qəzası ilə bağlı sualları cavablandırıb. Antony Blinken ilə Sergey Lavrov görüşüb, görüşdən öncə bəzi məsələlər barədə məlumat veriblər. Antony Blinken Bakı və İravan dialoqunun bərpa olunmasını alqışlayıb, o tərəfləri aktiv dialoqa çağırıb. Bugünə dək 14 min hektara yaxın ərazi minalardan təmizlənib, həmin ərazilərdə 616 kilometr yol çəkilib. İndi isə saatın ən diqqət çəkən xəbərləri. İctimaiyyətin vaxtında operativ məlumatlandırılması istiqamətində zəruri səylər göstərilir. Bunu Prezidentin köməkçisi Hikmət Hacıyev baş vermiş helikopter qəzası barədə rəsmi məlumatın gec açıqlanması barədə sualı cavablandırarkən deyib. O bildirib ki, bu kimi hadisələr baş verdiyi təqdirdə müəyyən ciddi araşdırma yoxlamalara ehtiyac olur. Prezidentin köməkçisi əlavə edib ki, nəzərə almaq lazımdır ki, bu kimi hallarda insan həyatından danışırıq, ailələrə doğru məlumat vermək lazımdır. Həmin dövrdə Azərbaycan mediası tərəfindən peşəkarlıq göstərildi. Media tərəfindən dəqiqləşdirilməmiş məlumatların verilməsinin qarşısı alındı deyə Hikmət Hacıyev qeyd edib. İsveçin paytaxtı Stokholm şəhərində Birləşmiş Ştatlar Dövlət Katibi Antony Blinken ilə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov arasında görüş başlayıb. Birləşmiş Ştatlar və Rusiya Xarici Siyasət İdarələrinin rəhbərlərinin görüşü ATƏT-in Xarici İşlər Nazirləri Şurasının 28-ci iclası çərçivəsində keçirilir. Görüşdən öncə Sergey Lavrov və Antony Blinken mətbuat üçün protokol çıxışı eləyib, müzakirə olunacaq məsələlər barədə məlumat veriblər. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken ATƏT-in İsveçin paytaxtı Stokholmdakı iclasında Vaşinqtonun Bakı və İravan arasında birbaşa dialoqun bərpa olunmasını alqışladığını bildirib. Blinken tərəfləri humanitar məsələlər üzrə aktiv olmağa çağırıb, tərəfləri minaların zərərsizləşdirilməsi, itkin düşənlər, beynəlxalq hüququn pozulması məsələləri də daxil olmaqla humanitar dialoqda irəliləyişə nail olmağa çağırış edirik deyə dövlət katibi bildirib. Noyabrın 22-sindən dekabrın 2-sinə də yalnız Tərtər Göranboy rayonları istiqamətində yeni yolların çəkilməsi zamanı qarşı tərəfdən qurulmuş Ermənistan istehsalı olan 537 ədəd piyada əleyhinə, 101 ədəd tank əleyhinə mina aşkar edilərək zərərsizləşdirilib. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Bildirilib ki, işğaldan azad olunan ərazilərdə mühəndis istehkam bölmələri tərəfindən bugünə dək ümumilikdə 13177 hektar ərazi minalardan təmizlənib, 616 kilometr yol çəkilib. Və salam, saatın əsas xəbərlərini sizinlə bölüşdük. Yeni nəsə baş verərsə, hansısa xəbər gələrsə, bunu da dərhal sizinlə bölüşəcəyik. Digər mövzulara keçid almaq istəyərdik. Qarabağdakı abidələrin 95%-i acınacaqlı vəziyyətdədir. Bunu Mədəniyyət Naziri Anar Kərimov jurnalistlərə açıqlamasında deyib. Nazir bildirib ki, Qarabağdakı mədəniyyət abidələrinin monitoringinin nəticələrinin təhlili bitəndən sonra beynəlxalq təşkilatlara müraciət ediləcək. Keçən il noyabr ayından etibarən bu vaxta kimi bu monitoring davam etdirilir və işğaldan azad edilmiş ərazilərdə tarix mədəniyyət abidələrimiz, eləcə də mədəniyyət müəssisələrimiz aşkar edilir. Rəqəmlər haqqında demək istərdim ki, təxminən 400-ə yaxın tarix mədəniyyət abidəsi bu vaxta kimi aşkar edilib, 160-a yaxın yeni tarix mədəniyyət abidəsi aşkar edilib və eyni zamanda 800-dən çox mədəniyyət müəssisəsi yerləri aşkar edilib. Təəssüflər olsun, qeyd etməli ki, 90%-ı, hətta bəlkə də 95%-ı bu tarix mədəniyyət abidələrinin və müəssisələrin vəziyyəti acınacaqlıdır. Demək olar ki, tamamilə dağıdılıbdır. Və bu da bizim üzərimizə böyük bir öhdəlik qoyur ki, bunların hamısını yenidən bərpa etmək. Hazırda Azərbaycan-Ermənistan sərhədində vəziyyət sabit olaraq qiymətləndirilir. Bunu Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev jurnalistlərə açıqlamasında bildirib.
Ümumiyyətlə, Ermənistan mediasında kifayət qədər dezinformasiya və fake news xarakterli materiallar çox yayılır. Elə mən fürsətdən istifadə edib Azərbaycan media mənsublarına da müraciət etmək istərdim ki, Ermənistan mediasına istinadlarımızı gəlin minimuma endirək. Çünki kifayət qədər yalan, saxta, yanlış məlumatlar yayılır Ermənistan tərəfindən. Və burada Ermənistanın daxilində gedən proseslərlə də əlaqədardır. Müxtəlif qruplar tərəfindən Ermənistanın öz daxilində müxtəlif daxili istehlak naminə bu qəbildən olan məlumatlar atılmaqdadır. Sərhəddə hal-hazırda vəziyyət sabit olaraq qiymətləndirilir. Azərbaycan hərbiçiləri də, hərbi qulluqçuları da ölkəmizin suveren ərazilərində öz xidmətlərini həyata keçirirlər. Bu arada 323 nömrəli məktəbin şagird və müəllim heyətini sevindirən bir xəbəri bölüşmək istəyirəm. 323 nömrəli tam orta məktəb, əyani dərslərə start verib. Bu barədə APA-ya Bakı şəhəri üzrə təhsil idarəsindən məlumat verilib. Qeyd edilib ki, məktəb kontingenti üçün Gigiyena və Epidemiologiya Mərkəzinin rəyi əsasında müəyyənləşdirilmiş karantin müddəti artıq başa çatıb. Hazır ki, məqamda anonsunu verdiyimiz mövzu ilə bağlı müzakirə aparmaq istəyirik. Xüsusilə də doktoranturaya hazırlaşmaq istəyənlər bizi diqqətlə izləsinlər. Əslində, son göstəricilərə diqqət yetirdiyimiz zaman görürük ki, doktoranturaya maraq göstərənlər çoxdur. Sadəcə, mövcud vəziyyəti reallığı nəzərə alaraq imtihanların günü-gündən çətinləşdiyini əgər burada vurğulasaq, onlar artıq əvvəlki qədər maraq göstərmirlər bu təhsil almağa və bir məqam da vurğulanmalıdır. Xüsusilə ki, Azərbaycanda həqiqətən yüksək ali təhsilə ehtiyac çoxdur. Xüsusilə müraciət etdiyimiz qurumlarda, çalışmaq üçün müraciət etdiyimiz iş yerlərində təbii ki, bir diplomdan kifayətlənmirlər. Bu, açıq bir reallıqdır. Ona görə də doktorantura imtihanlarının çətinliyini daha çox diqqət mərkəzində saxlamaq istəyirik. Və bəzi hallarda olur ki, Rəhman, vurğuluyurlar ki, insanlar, vətəndaşlar IELTS imtihanları ilə doktorantura imtihanları sanki artıq eyni səviyyədədir. Xüsusilə xarici dil və ingilis dili burada xüsusi şəkildə çətinləşdirilir. Təbii ki, biz vətəndaşlar tələbələrin rəylərini nəzərə alaraq bu müzakirəyə daha çox vətəndaş aspektinə yanaşmağa çalışacağıq. Biz studiyamızın qonağı, təhsil eksperti Elşan Qafarovla və bizimlə birbaşa bağlantıda olan Dövlət İmtihan Mərkəzinin şöbə müdürü Könül Hacıyeva, eyni zamanda proqram iştirakçıları ilə iş üzrə mütəxəssis Fatma Abdullazadə ilə danışacağıq. Hər birinizi efirimizdə xoş gördük. Elşan bəy, xoş gəlmişsiniz siz də studiyamıza. Təbii ki, əvvəlcə ilə sizinlə başlamaq istərdik söhbətimizə. Vuruladıq, imtihanlar çətindir. Hətta biz bu mövzuya hazırlaşarkən bizim əməkdaşlarımız içərisində də doktoranturaya hazırlaşmaq istəyənlər var. Onlar da bəzi məqamları vurguladılar. Bəziləri qeyd etdi ki, bir neçə gün qalmış müəyyən imtihanlarda sualların forması ilə bağlı hansısa dəyişikliklər də edilə bilir və bu dəyişiklikləri təəccüblə təbii ki, qarşılayırlar. Niyə bu qədər çətindir bu imtihanlar və bunun çətinləşdirilməsində məqsəd nədir? Əvvəla ilk öncə fikir verək, doktoranturaların yaradılması və doktoranturaların fəaliyyəti Azərbaycan Respublikasının təhsil qanunun 22-ci maddəsi ilə, o cümlədən də Nazirlər Kabinetinin doktoranturanın təşkili ilə bağlı müvafiq qərarı və elm haqqında Azərbaycan Respublikasının qanununa uyğun olaraq təşkil olunur və doktorantura bildiyiniz kimi Nazirlər Kabinetinin müvafiq qərarı ilə Azərbaycan Respublikasının Elmlər Akademiyasında o cümlədən infrastruktur və maddi texniki bazası yüksək olan ali təhsil müəssisələrində yaradılması və fəaliyyətinə icazə verilir. Son illərdə xüsusilə də ümumiyyətlə bizdə doktorantura və elmi fəaliyyətlə bağlı çətinliklər var və bu çətinliklərin ən böyük məqamı və belə deyək, diqqətdə qalanı odur ki, sanki doktoranturada təhsil alınması və yaxud da ki, elmi dərəcələrin alınmasında bir süni maniyələr var. Və bu da Azərbaycan gənclərinin elmi pedagoji fəaliyyətlə və elmi fəaliyyətlə daha doğrusu məşğul olmaq istəyən Azərbaycanlı aydınların, ziyalıların gəlib sonda elmi dərəcə alaraq elmi fəaliyyət başlanmasında müəyyən çətinliklər yaranır. Və bu çətinliklər birinci olaraq nədən ibarətdir? Bizdə ali təhsildə olduğu kimi doktoranturada da, deyək ki, doktorantura daxil olmaq çox asandır. Bəli, imtihan verdi, keçdi, oldu doktorant. Və doktorantura bildiyiniz kimi əyan təhsil 2 il, qiyabi təhsil 3 ildir. Eyni zamanda, demək ki, dissertantlıq yolu ilə də elmi dərəcələrini, yəni elmi işlərin müdafiəsində və elmi dərəcə alınmasına qanunvericilik icazə verir. Lakin doktoranturada təhsil almaq və burada minimumları vermək,
Və burada deyək ki, xarici ölkələrin elmi nəşrlərində məqallarının çap olunması və o cümlədən deyək ki, bu minimumlarda olan qoyulmuş fənlər üzrə olan sualların çətinliyi, daha sonra burada xarici dildən ayrı səviyyəsində sizin də dediyiniz kimi imtihanın tələb olunması və ümumiyyətlə elmi işlərin müdafiəsi zamanı olan o struktur ki, oponentlər və bu qarşı oponentlər və bu oponentlərin orada mövqeyi və rolu müdafiədə çox ciddi maniyələr törədir və bu maniyələr son məqamda gedib müəyyən neqativ hallara gedib çıxır. Hal-hazırda doktoranturada təhsil alanlar və müdafiə edənlər bunu çox yaxşı bilirlər. Verilişdən öncə mən müxtəlif istiqamətdə doktoranturada təhsil almış və yeni müdafiə etmiş bizim yoldaşlarla müəyyən əlaqələr saxladım və demək olar ki, hamı eyni cümləni eyni fikir səsləndirir ki, bugünkü gündə doktoranturada təhsil almaq, ümumiyyətlə elmi dərəcə alması ilə bağlı olan yaradılmış süni maniyələr əslində bizim təhsilimizə və elmimizə xidmət etmir. Təbii ki, əgər o süni maniyədirsə, o hansı müsbət tövbəni verə bilər ki? Elşən bəy, sizinlə müzakirəmizi davam etdirəcəyik, amma bizim digər həmsöhbətlərimiz də var, onlara da suallar ünvanlamalıyıq. Təbii ki, mən indiki məqamda Dövlət İmtihan Mərkəzinin şöbə müdiri Könül Hacıyeva ilə istəyərdim danışam. Könül xanım, sözün açığı Elşən Qafarovla söhbət eləyə-eləyə, sanki məndə elə bir təsəvvür canlandı ki, milyardlarla əhalisi olan planetdə ən çətin doktorantura imtihanları, qaydaları, daha doğrusu Azərbaycandadır. Hətta mənim diqqətimi sanki süni maniyə yaratmaq istəyirlər kimi ifadə də çəkdi. Bu doğrudan da belədir və bunu demək üçün əsaslarımız varmı? Yoxsa sizin əks arqumentləriniz var bununla bağlı? İlk öncə dəvətiniz üçün təşəkkür edirəm və ekspertimizin fikrinə münasibət olaraq bildirmək istəyirəm ki, bəli, bugün təhsil haqqında Azərbaycan Respublikasının qanunu ölkəmizdə təhsilin keyfiyyətini yüksəltməyi, eyni zamanda onun məzmununa və təşkilinə qloballaşma, inteqrasiya tələbləri baxımından yanaşılmasını zəruri hesab edir. Və ölkəmizdə dünya təhsilini, eyni zamanda Avropa standartlarına müvafiq hazırlanan məzmun standartları təhsil sisteminin yenilənməsini, eyni zamanda beynəlxalq aləmə inteqrasiya olunmasına müsbət zəmin yaratmış olur. Yəni, bugün bizim əsas məqsədimiz kəmiyyət deyil, keyfiyyətli tədqiqat aparan, keyfiyyətli tədqiqata yer açan bir mümbit şərait yaratmaqdır. Və bu istiqamətdə doktoranturaların yaradılması, eyni zamanda doktoranturaya qəbul qaydalarının əsasən Azərbaycan Respublikasında yüksək ixtisaslı elmi və elmi-pedagoji kadrlarının hazırlanması ali təhsilin ən yüksək səviyyəsi olan doktorantura yolu ilə həyata keçirilir və bildiyimiz kimi müvafiq elmi dərəcələrin verilməsi ilə başa çatır. Və burada deyildiyi kimi yüksək ixtisaslı elmi kadrlarının hazırlanması da müəyyən vaxt və əlbəttə ki, səy tələb edir. Azərbaycan Respublikasının Dövlət İmtihan Mərkəzi bu istiqamətdə fəaliyyət göstərərək doktorantura qəbul olmaq istəyənlər üçün xarici dildən imtihan təşkil edir ki, bu da xarici dil günümüzün bir qlobal aktual məsələsinə çevrilmişdir və doktorantura səviyyəsində eyni zamanda xarici dillər üzrə fəlsəfə doktoru imtihanının verilməsi də vacib sayıla bilər. Biz bugün Avropaya inteqrasiya edirik və xarici dillərdə yazmaq, xarici ədəbiyyatda nəşr oluna bilmək vacib məqamlardandır. Və biz düşünürük ki, əgər biz hətta Elmin İnkişaf Fondunun verdiyi statistikaya nəzər salsaq, ölkəmizdə 2000 və 2019-cu illərdə elmə müraciət edənlərin, yəni fəlsəfə doktoru və elmlər doktoru proqramı üzrə təhsil alanların, tədqiqat aparanların sayı hətta 2 dəfə artmışdır. Burada biz elmə həvəsin artdığını görürük, müşahidə edirik. Ancaq əlbəttə ki, müvafiq qaydaların dəyişilməsi yalnız keyfiyyətli bir iş ortaya qoymaq istiqamətində görülmüş bir addım kimi qiymətləndirmək və dəyərləndirmək olar deyə düşünürəm. Təbii ki, biz sözü Fatma xanıma ötürmək istəyirik, amma bir məsələni sizdən soruşaq ki, Könül xanım, müraciətlərin sayında dəyişiklik varmı? Xüsusilə imtihanlarla bağlı dəyişikliklər edildiyi zaman müraciətlərdə azalmalar özünü büruzə verir yoxsa yox? Statistik rəqəmlər əgər sizdə varsa, təxmini rəqəmlər belə olsa, onu sizdən eşitmək istəyərdik.
Aha, bəli. Əlbəttə ki, Dövlət İmtahan Mərkəzi artıq xarici dil üzrə həm qəbul imtahanı, həm də fəlsəfə doktora imtahanını keçirir və bizim statistik nəticələrimizə əsasən bu günlər 2020-ci ildən bəri belə deyək, artıq 4173 nəfər istər xarici dil qəbul imtahanında, istərsə də xarici dil üzrə fəlsəfə doktora imtahanında iştirak etmişdir. Bu rəqəmlərin ilbəil biz bəli artdığını müşahidə edirik, belə deyək. Əgər bu rəqəm konkret olaraq fəlsəfə doktoru hal-hazırda Dövlət İmtahan Mərkəzi xarici dillər üzrə fəlsəfə doktoru imtahanına hazırlaşır və bu rəqəm ötən ildə 2 il əvvəl belə deyək bir rəqəm idisə artıq bugün o başqa rəqəmdir və hazır ki, statistikanı təəssüf ki, sizə indi nəzərinizə çatdıra bilməyəcək. Çünki bildiyiniz kimi qeydiyyat hələ də davam edir və Dövlət İmtahan Mərkəzi dekabr ayının 19-unda imtahana hazırlaşır və nəticələri biz ona yaxın tarixdə sizinlə paylaşa bilərik. Amma ümumilikdə bugünə qədər 4173 nəfər hər iki imtahanda iştirak etmişdir. Fatma xanımla danışaq proqram iştirakçıları ilə iş üzrə mütəxəssis. Fatma xanım, deməli, xaricdə doktorantura təhsili almaq istəyənlərlə bağlı hazırki vəziyyət necədir? Dəvətiniz üçün təşəkkür edirəm. Qeyd edim ki, təhsil kontekstində doktorantura təhsil pilləsi birbaşa olaraq elmin inkişafına xidmət edən bir sahə olduğu üçün təbii olaraq doktorantura təhsili, doktorantlarımız kifayət qədər önəmli və bu maraqlı mövzudur. Məlumat üçün bildirmək istərdim ki, ölkə başçımızın 2018-ci il 711 sayılı sərəncamı ilə 2019-2023-cü il dövlət proqramı təsis olunmuşdur və bu proqramın əsas məqsədi təhsildə beynəlxalq rəqabətliliyin təmin olunması, ölkəmizin akademik potensialının inkişaf olunmasıdır. 2019-2023-cü il dövlət proqramının icra istiqamətlərindən biri də məhz xaricdə doktorantura təhsilinin maliyyələşdirilməsidir. Düşünürəm ki, ölkəmizdə elmin inkişafına yönəlik həyata keçirilən ən önəmli və uğurlu proqramlardan biridir bu. Belə ki, 2019-2023-cü il dövlət proqramında 7 prioritet ixtisas üzrə bunlar kənd təsərrüfatı, təbiət, səhiyyə və rifah, texniki və texnoloji, iqtisadiyyat və idarə etmə, təhsil, humanitar və sosial prioritet ixtisas istiqamətləridir ki, dünyanın ən yaxşı top 500 universitetlərindən birinə qəbul olmuş. Bütün Azərbaycan Respublikası vətəndaşları xaricdə doktorantura təhsilinin maliyyələşdirilməsi üçün dövlət proqramının müsabiqəsində iştirak edə bilərlər. Müsabiqədə qalib olan proqram iştirakçılarının doktorantura təhsilləri boyunca bütün təhsil, yaşayış, viza, nəqliyyat və hətta sığorta xərclərinin qarşılanması dövlət proqramı çərçivəsində həyata keçirilir ki, bu da xaricdə doktorantura təhsili alan hər bir həm yerlimizin, doktorantımızın uğurla təhsillərinin davam etməsi üçün yaradılmış çox gözəl bir şəraitdir. Bütün bu proses ərzində qeyd etmək istərdim ki, yerli ali təhsil müəssisələri də həmçinin bu prosesə yaxından cəlb olunurlar. Doktorantlar proqrama müraciət etməmişdən öncə yerli universitetlərdən təhsil müddətlərinin bitdikdən sonraki müddət ərzində ölkəyə qayıdaraq həmin müddətdə 5 il ərzində fasiləsiz pedaqoji fəaliyyətə cəlb olunmalarına dair rəsmi sənəd öncədən əldə edirlər. Həmçinin doktorantura təhsilinə dair digər uğurlu məqamlardan biri də şübhəsiz ki, onu da qeyd etmək lazımdır ki, hal-hazırda dünyanın ən yaxşı top 500 universiteti sırasında yer alan 20 müxtəlif ölkə üzrə 62 xarici ali təhsil müəssisəsində 127 nəfər həm yerlimiz doktorantura təhsili pilləsi üzrə təhsillərini davam edirlər. Biz xarici doktorantura təhsili almaq arzusunda olan hər bir həm yerlimizi 2019-2023-cü il dövlət proqramında iştirak etməyə dəvət edirik. Qeyd edim ki, dövlət proqramı bu ilanı ildə 2 dəfə, fevral-aprel və ikinci qəbul ili ayı olaraq iyul-sentyabr aylarında həyata keçirir və elmimizin inkişafı üçün düşünürəm ki, bu sahəyə maraqlı olan hər bir kəs müraciət edə bilər və bu şansdan yararlana bilərlər.
Fatma xanım, həm siz top 500 ilə bağlı fikirlərinizi səsləndirəndə, həm də Könül xanım siz vurğuladınız, statistik göstəriciləri diqqətimizə çatdırdınız. Elə o vaxtı studiyamızın qonağı olan təhsil ekspertinin sizə sualları meydana gəldi və istəyir ki, biz o sualları ilə sizə ünvanlayaq. Həmin o statistik göstəricilər var idi. Könül xanım, sizinlə başlayaq. Onlardan nə qədəri müdafiə edə bilər? Doktoranturada təhsil alan şəxslərlə təbii ki, sualı veririk. Çox qısa cavab verərdiniz zəhmət olmasa. Aha, sualınız üçün təşəkkür edirəm. Açığı bu sualın cavabı bir qədər çətindir. Belə ki, Dövlət İmtihan Mərkəzi yalnız imtihanın keçirilməsini, belə imtihanı təşkil edir. Əlbəttə ki, burada imtihanın təşkili, imtihanın məzmunu, imtihanın keçid balı, fəlsəfə doktoru imtihanına söhbət gedirsə, Ailə Attestasiya Komissiyası ilə razılaşdırılmaqla DİM tərəfindən müəyyən edilir. Ancaq burada imtihandan keçən şəxslər, bu hələ xarici dil üzrə fəlsəfə doktoru imtihanı nəzərdə tutulursa, bu imtihandan keçən şəxslər aydın məsələdir ki, digər attestasiya sənədləri ilə birlikdə öz işlərini təhsil aldıqları ali təhsil müəssisəsinə təqdim edirlər və ilkin müzakirəyə gedirlər. Bu sualın cavabını bu mərhələdə vermək nisbətən çətindir, çünki bu imtihanların Dövlət İmtihan Mərkəzi tərəfindən keçirilməsi hələ ki yenidir. Biz bu sualın cavabını növbəti illərdə araşdırmalar aparıb cavablandıra bilərik. Elə bu suallarımızı növbəti illərdə siz cavablandıra bilərsiniz. Təbii ki, sizə ünvanlayacağıq. Çox qısa, Fatma xanım, sizdən də həmin o top 500-lərlə bağlı fikri alaq, sırf bizim tələbələrin orada yer alması ilə bağlı. Aha. Düşünürəm ki, Könül xanımla cavablarımız bənzər olacaq. Çünki öncədən də qeyd etdiyim kimi, dövlət proqramı 2019-cu ildən artıq icra istiqamətində başlamışdır və xarici doktorantura təhsili 3-4 il olaraq davam etdiyi üçün, yəni bu prosesin yekununa biz gələcək müddətlərdə daha yaxşı, daha dolğun statistikalar verə biləcəyik. Hələ ki, prosesin çox əvvəlindəyik və hələ ki, doktorantura təhsillərini davam edirlər bizim proqram iştirakçılar. Uğurlar arzuluyuruq. Çox sağ olun. Çox təşəkkür. Müzakirəmizi davam etdirək Elşən bəylə. Elşən bəy, siz proqrama başlayanda ümumi girişdə çox narazı olduğunuzu biruzə verdiniz. Hər iki xanımla söhbət etdik, müəyyən məqamlara aydınlıq gətirdik. Fikrinizdə qalırsınız, yoxsa müəyyən dəyişikliklər oldu? Xeyr, yenə fikrimdə qalıram ki, doktorantura təhsilinin istər strukturu və məzmunu, İstəyirsə də elmi işlərin, bilirsiniz, elmi dərəcələrin verilməsi haqqında Azərbaycan Respublikası Nazirlər Kabinetinin müvafiq qərarı var və bu məsələ bir aydınlığa gətirilməlidir. Azərbaycanda elmlə məşğul olmaq istəyən aydınların yolu açılmalıdır və çox təəssüf edici bir halda budur ki, bizdə ölkədə təqribən 45-46 mülki ali təhsil müəssisəsi var ki və deyək ki, bu universitetlər var və bu universitetlərin də tam böyük əksəriyyəti qanunvericiliyə görə həm magistratura, həm doktorantura təhsilini verə bilən universitetlərdir və ali məktəblərin vəzifələrindən biri də ölkədə istər fundamental, istər elmi metodiki, istər pedagoji elmi metodoloji və pedagoji metodiki, o cümlədən tətbiqi elmi araşdırmalar aparmaq. Biz çox arzulardıq ki, ali təhsil müəssisələri bugün gənc alimlərin yetişdirilməsinin qarşısına əsas məqsəd qoysunlar və gənc alimlərin yetişdirilməsində yaradılmış süni maniyalar aradan qalıqsın və Azərbaycan gənclərinin ölkənin istəfəsi istəyirsə də ayrı-ayrı istiqamətlər üzrə, elm üzrə inkişafında öz tövbələrini verməsi üçün şərait yaradılsın. Elşən bəy, özündə köklü məsələlərə ehtiva eləyən bir məqama toxunmaq istəyirəm. Bu sual həmişə məndə olub və düşünürəm ki, bir çox tələbə bu haqda düşünür. Mənə elə gəlir ki, bu Azərbaycanda təhsil sisteminin dəyişilməsi ilə də əlaqədar ola bilər. Söhbət nədən gedir? Yəni, bakalavrı bitirənlər yenə hazırlığa gedib magistra imtihan verirlər, magistraturan bitirənlər yenə hazırlaşmalıdırlar müəyyən bir müddət və daha sonra doktorantura imtihan verməlidirlər. Düşünürəm ki, niyə ali təhsil müəssisəsində aldığım təhsil mənim doktoranturaya birbaşa qəbulumu asanlaşdırmır, həyata keçirə bilmir. Bu, mənim aldığım təhsillə mi bağlıdır, yoxsa, bilmirəm, mən mi daha yaxşı təhsil ala bilməmişəm, tələbə ilə bağlıdır, yoxsa ali təhsil müəssisəsində və yaxud ümumilikdə təhsil sistemi ilə? Təhsil sisteminin təhsilimizin çox fundamental bir problemlərinə toxunduruz. Və bu problem budur ki, bugün məktəbə qədər təhsildən başlayaraq doktorantura təhsilinə qədər kölgə təhsili, repetitorluq artıq ziyarət edib, mən deyərdim, metastaz verib
Ve bu da təhsilimiz için çok ağırlı bir nəticədir. İkinci, əgər biz nəyisə etmək istəyiriksə, daha doğrusu yaşılığa nəyisə dəyişmək istəyiriksə, birinci növbədə struktur dəyişikliyindən və sonra da məzmun dəyişikliyindən başlamalıyıq. Və bugün ölkənin təhsil inkişaf etmiş ölkələrdə olduğu kimi, o cümlədən deyək ki, bugün bizlə demək olar ki, yanaşı deyək ki, uğurları olan qardaş Türkiyənin təhsil sistemi və yaxud da ki, bazasında oturduğumuz Sovet təhsil sistemində ali təhsil ayrılmalıdır təhsil, yəni idarə edilməsi. Baxın, yəni ali təhsil tamamilə ayrı bir sahədir. Ümum təhsil və məktəbə qədər təhsil ayrıdır. Baxın, qısa bir nümunə göstərək. Peşə təhsili haqqında Azərbaycan Respublikası Qanunu 2018-ci ildə qəbul olunub. Və peşə təhsilində, peşə təhsilini dövlət agentliyi yaradılıb. Qısa müddətdə, cəmi 3 il keçmir, 3 il tamam olur. 3 il ərzində peşə təhsilində kifayət qədər ciddi uğurlarımız var. Bunun səbəbi təhsilin həm məzmununda, həm də idarə edilməsində biz dəyişiklik etdik. Peşə təhsilini ayıraraq peşə dövlət agentliyini yaratdıq. Bugün istər ali təhsillə və yaxud da ümum təhsil müəssisəsini eyni bir əldə idarə etmək, bunlar tamamilə fərqli-fərqli anlayışlardır. Ona görə düşünən birinci növbədə təhsil nazirliyinin özündə bir struktur dəyişikliyi olmalıdır. Belə deyək, ali təhsilin idarə olması ayrılmalıdır. Təhsil, ümum təhsil və məktəbə qədər təhsilin ayrılması ayrılmalıdır. Bu məsələnin bir tərəfi. İkinci bir məsələ isə bizim ali təhsil məsələlərində bizim birisiz, bir də kollecilər var. Bu orta ixtisaslar, hansı ki, bu kollecilər tamamilə ləğv olunmalıdır. Və kollecilər həm büdcəyə, həm təhsilimizə artıq, deyək ki, 60-70-80-ci illərdə böyük köməyi olub. Amma bugünkü gündə böyük bir yükdür. Ona görə də ali təhsilin, deyək ki, bir-ikinci kursu subbakalavriyat səviyyəsi, yəni, deyək ki, dünya təhsili bütün inkişaf etmiş ölkələrdə budur. Kollec ayrıca bir səviyyə ola bilməz, pillə ola bilməz, özür istəyirəm. Və ali təhsilin bir səviyyəsi olmalıdır, subbakalavriyat səviyyəsi. Onu bitirəndən sonra siz demişkən, kim istəyirsə bakalavriyat almağa, hazırlaşıb ikinci imtihanı verəcəyinizdə, biz bakalavriyatda magistraturaya imtihanı veririk və yaxud da doktoranturaya. Ali təhsil 4 səviyyə üzrə təşkil olunarsa, bizdə hələ ali təhsil haqqında qanun qəbul edilməyib və arzulayaq ki, ali təhsil haqqında qanun artıq bir neçə ildir parlamentdə müzakirə olunur və payız sessiyasında qəbul olması ilə bağlı anonslar da hələ eşidirik və inanaq ki, ali təhsil haqqında Azərbaycan Respublikası qanunu qəbul edildikdən sonra bu məsələyə də aydınlıq gətiriləcək. Çox sağ olun, minnətdarıq sizə. Təşəkkür edirik. Qeyd edək ki, studiya qonağımız təhsil eksperti Elşən Qafarov idi. Bundan başqa birbaşa bağlantıda proqram iştirakçıları ilə iş üzrə mütəxəssis Fatma Abdullazadə ilə söhbətləşdik. Eyni zamanda Dövlət İmtahan Mərkəzinin şöbə müdiri Könül Hacıyeva da bizim suallarımızı cavablandırdı. Mən bu müzakirədən onu anladım ki, həqiqətən də fundamental dəyişikliklərə və tez bir zamanda onların icrasına ehtiyac var. Yoxsa bu boşluqlar getdikcə daha da böyüyəcək və təbii ki, sonra qarşısı alınmaz bir vəziyyət gəlib çıxacaq. Doktorantura istiqamətində müzakirə apardıq. Ola bilsin ki, izləyə bilmədiniz müzakirəmizi müxtəlif səbəblərdən canlı efirdə olduğumuz vaxt. Diqqətinizə çatdırım ki, verilişimiz bitəndən sonra ayrı bir 24-ün rəsmi sosial hesablarında, Facebookda, Instagramda, YouTube-da verilişimizin hissələri, müzakirələrimiz paylaşılır. Oradan diqqətlə izləyə bilərsiniz. Biz isə hazırda efirimizi davam etdiririk. Davam edək. Bayaq xəbərini çatdırdıq. Müqəddəs Məryəm Katolik Kilisəsində təmir işləri başa çatıb. Bizim həmkarımız Nərmin Kərim hazırda həmin kilisə ərazisindədir və son prosesləri, yenilikləri bizimlə bölüşəcək. Nərmin, hər vaxtın xeyir olsun bir daha. Buyur. İrəliyən dəqiqələrdə biz Nərminlə bağlantı yaratmağa çalışarıq. Hələlik isə başqa məqamlara toxunaq. Universitetlərin dərslik problemi yenidən gündəmə gəlib. Növbəti materialımızda daha çox hansı ixtisaslar üzrə dərslik çatışmazlığının olduğundan və tələbələrin şikayətlərindən xəbərdar olacaq. Köhnə dərsliklər var, amma yenilə əvəzi olunsa, onlar daha yaxşı olar. Azərbaycanda ümumiyyətlə dərslik problemləri mühüm rol oynayırdı universitet vaxtı. Bütün dərsliklər çoxu kiril əlifbasında olurlar, yəni tələbələr oxumaqda çətinlik çəkir. Bizim pedagoglar var, professorlar var ki, onları özləri tərcümə edib Azərbaycan konspektlərinə uyğun şəkildə formalaşdırsalar, biz tələbələr də bunlardan istifadə eləyərək dərslərimizə hazırlaşıb və dərslərimizi yaxşı şəkildə öyrənə bilərik. Biz kitabxanalarda məsələn də biz qiyabi oxuyuruq da belə. Yəni heç əyanilərə belə kitab çatmır, yəni çox azlıq təşkil edir. Yəni belə problemlər var təbii ki.
Hazırda ölkənin ali təhsil müəssisəsində 187.000, orta ixtisas təhsil müəssisəsində isə 56.000 tələbə təhsil alır. Birl ərzində isə müxtəlif ixtisas üzrə 210 kadr hazırlığı üçün qəbul həyata keçirilir. Təəssüf ki, bu göstəricilər özünü əmək bazarında doğrultmur. Təhsil ekspertləri tələbələrin təhsil aldığı peşə üzrə ixtisaslı kadr ola bilməməsinin səbəbini dövrün tələbinə uyğun bilik və bacarıqları özündə əks etdirən dərsliklərin olmamasında görür. İstifadə edilən dərsliklərin, dərs vəsaitlərinin və digər köməkçi vasitələrin belə deyək ki, kifayət qədər müasir dövrün tələblərinə cavab verməməsidir. Şagirdlərə və tələbələrə çatacaq kitabların sayı ümumi tələbə kontingentinin 10%-dir. Qeyd edim ki, ali təhsil müəssisələri akkreditasiyadan keçən zaman ilk əsas amillərdən biri ali və orta ixtisas təhsil müəssisələrinin kitabxana fondunun zəngin olmasıdır. Çox təəssüflər olsun ki, biz bunu maliyyə, mühasibat, biznesin idarə edilməsi ixtisasları üzrə kadr hazırlayan ali təhsil müəssisələrini görə bilmirik. Məhz bunun nəticəsidir ki, bizim məzunlarımız əmək bazarından çox geri qalınır. Ekspertin sözlərinə görə dünyada texnologiya və rəqəmsallaşma sürətlə inkişaf edir. Mövcud dərsliklər ötən əsrin 80-90-cı illərin biliklərini özündə əks etdirir. Bu baxımdan ən çox problemlər məhz texniki fənlərdə yaranır. Ölkənin texniki təhsil sahəsində aparıcı universitetlərindən olan Azərbaycan Texniki Universitetində də dərslik problemi var. İxtisaslı mütəxəssis, yəni bugünkü mövcud o əmək bazarının tələbləri nəzərə alaraq biz müvafiq ixtisaslar üzrə mütəxəssislər hazırlayırıqsa, əlbəttə bunları ilk növbədə biz həmin o vəsaitlərlə təmin etməliyik. Əlbəttə, vəsaitlər burada problem var, bunu etiraf etmək lazımdır, ancaq problemin həlli istiqamətində də işlər görülür. Təbii ki, bu çatışmazlıqlar özünü bir çox universitetlərdə də göstərir. Mütəxəssislər dövrün tələbinə uyğun dərsliklərin nəşr olunmasının xeyli vaxt tələb etdiyini, lakin bu istiqamətdə görüləcək kompleks tədbirlərin bu prosesi sürətləndirə biləcəyini deyir. Belə, digər mövzulara keçək. Daha doğrusu, bayaqları Nərmin Kərim ilə danışmağa çalışdıq. İndi bizim ünsiyyətimiz tam olaraq efirdə alınacaq. Nərmin, hər vaxtın xeyir olsun. Hər vaxtın xeyir olsun, Rəhman. Hər vaxtın xeyir olsun, Fidan. Müqəddəs Məryəm Ana kilsəsindəyik və burada məsələ nədən ibarətdir? Bildirim ki, bu il aparılan cari təmir bərpa işləri artıq yekunlaşıb və hansı işlər görülüb, o barədə də danışım. Az öncə kilsənin baş keşişi ilə danışmaq fürsətimiz oldu və bildirildi ki, burada dini ibadətgahda məhz tavanda, izolyasiya sistemində problemlərin olduğuna dair şübhələr var idi və Heydər Əliyev fonduna müraciət olundu. Beynəlxalq ekspertlər dəvət edildi və təsdiqləndi ki, həqiqətən də şübhələr doğrudur və təmirə ehtiyac var. İzolyasiya sistemi təmin olunmaqla dam örtüyü əsaslı təmir edildi. Eyni zamanda burada müxtəlif təkanlar nəticəsində çatıların əmələ gəldiyinə dair şübhələr var idi və bununla bağlı da müxtəlif konstruksiya işləri aparıldı və mən operatorumdan xahiş edəcəm bunu da sizə bir qədər göstərilsin. Burada da əsaslı təmir işləri aparıldı və bu problem də aradan qaldırılmış oldu. Bir qədər istəyirəm binanın tarixi ilə bağlı danışım sizə. Müqəddəs Məryəm Ana Katolik Kilsəsi 2008-ci ilin mart ayında istifadəyə verilib. Ümumiyyətlə, əvvəllərdə katoliklərin Azərbaycanda dini ibadətgahları olub 1912-ci ildə inşa edilib, amma 1934-cü ildə bir çox dini abidələr kimi burada dağıdılıb. Amma Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra ümumili lider Heydər Əliyevin göstərişi ilə dini ibadətgah yaradılıb katoliklər üçün və istifadəyə verilib, bunlar rahat şəkildə ibadətlərini edə biliblər. Amma ümumilikdə 2008-ci ildə, dediyim kimi, bu həyata keçirilib. Amma ümumən burada aparılan təmir bərpa işlərinə bağlı çatdıracaqlarımız bundan ibarət idi. Sözü təkrar sizə ötürürük. Çox sağ olun, Nərmin. Ən son hadisələri dəqiq şəkildə araşdırırsan və bizə təqdim edirsən. Əməkdaşımız Nərmin Kərim bizimlə birbaşa bağlantıdaydı. Bu arada başqa bir materialımız da təqdim eləmək istəyirik. Dünyada hökm sürən qlobal istiləşmə əksər ölkələrə təsir etdiyi kimi Azərbaycandan da yan keçməyib, hətta birbaşa təsir göstərib. Təəssüf ki, bu qlobal problem ölkəmizdə ilkin olaraq su qıtlığına səbəb olub. Bəs bunun qarşısını almaq üçün mütəxəssislər hansı məsələtə görürlər?
Bu ilin statistikasına görə qlobal istiləşmə yer kürəsinin quru ərazisinin 80%-nə təsir edib. Şotlandiyanın Glasgow şəhərində keçirilən BMT samitində ölkələr iqlimlə bağlı daha iddialı öhdəliklər götürüb. Tədqiqatlar göstərir ki, mövcud öhdəliklərlə planetimiz əsrin sonlarına qədər daha 2,7 dərəcə istiləşəcək. Bu istiləşmə səviyyəsi çox ciddi suqutduğu, habelə fəlakətli ekosistem kollapsına yol açacaq. Ölkəmizdə də bunun təsiri müəyyən qədər hiss olunmaqdadır. Belə ki, iqlim dəyişiklikləri nəticəsində su resursları 15% azalıb. Ekspertlər hesab edir ki, su ehtiyatının azalmasına əsas səbəb tək iqlim dəyişikliyi deyil. Suyun səmərəsiz istifadəsi də buna müəyyən qədər təsir edib. Su qıtlığı, su azlığı var. Yəni, xüsusən aran zonamızda su qıtlığı var. Su ehtiyatlarından düzgün istifadə olunmasını mən önərirəm, təklif edirəm ki, kənd təsərrüfatı düzgün yönləndirilməlidir. Su varma, selləmə su varma deyirlər, kənd təsərrüfatında bilirlər. Selləmə su varma damcı sulanmasına, digər metodlara keçilməlidir ki, sulama düzgün aparılsın. Torpaqların nəmişliyi qorunmalıdır. Torpaq qurumamalıdır. Torpaq humus qatını korlamamalıdır. Bununla da su ehtiyatlarımız kifayət qədər bizi təmin edəcək səviyyədə olacaq. Milli Hidrometeorologiya Xidmətinin rəis müavini Rafiq Verdiyevin sözlərinə görə Xəzər dənizində suyun səviyyəsi 90-cı illərlə müqayisədə 1,5 metrədək aşağı düşüb. Bütün bunlar onu göstərir ki, suvarma sisteminin səmərəli qurulması və əlavə su anbarlarının tikilməsinə ehtiyac var. Artıq o anbarların icrası, deməli son illərdə bir neçə anbar həm Toğuz çay, Şəmkir çay, digər çaylar da quraşdırılmışdır. Artıq bir neçə anbar quraşdırılır və yaxın illərdə də siz görəcəksiniz, demək olar ki, əksər çayların üzərində quraşdırılacaqdır ki, sel və daşqınlar zamanı bir qısa bir dövrdə, bir gündə, iki gündə keçən o axınlar hamısı toplanılsın ki, uzun dövrdə yay aylarında, avqustda, iyulda suvarmaya böyük tələb olan vegetasiya dövründə o sulardan istifadə edə bilək. Bu sahədə böyük işlər aparılır. Qurum rəsmisi onu da əlavə edib ki, hazırda su resurslarımız 20 milyard kub metrdən artıqdır. Ancaq bu həcmin artırılması istiqamətində işlər davam etdirilir. ARB Günəş televiziyası isə fiziki məhdudiyyətli uşaqların cəmiyyətə inteqrasiyası mövzusuna hər zaman xüsusi diqqət və həssaslıqla yanaşır. Telekanal mütəmadi olaraq bu uşaqların həyatını əks elətdirən video materiallar, sujetlər və verilişlər hazırlayır. Bu dəfə də Gözləri ilə Danışan Mələklər adlı sosial layihəni təqdim edib ARB Günəş. Fiziki məhdudiyyətli şəxslərin, həmçində xüsusi qayğıya ehtiyacı olan şəxslərin cəmiyyətə inteqrasiyası ölkəmizdə də prioritet məsələlərdəndir və onlarla bağlı bir çox bugünə də layihələrə imza atmışıq və məndə belə bir ideya yarandı ki, məhz bu sosial layihəni musiqi ilə sintezindən bir şey, yəni bu mövzunu musiqi ilə sintez eləyərək bir sosial layihə ərsəyə gətirir və ümidvaram ki, maraqla qarşılanacaq bir ekran işi alınıb. Çünki bayaq dediyim kimi, mövzu olduqca aktual və vacib bir mövzudur. Bir mesajı var layihəmizin cəmiyyətə ki, fiziki məhdudiyyətlər onların qüsuru deyil, taleyidir. Bu taleyi xoşbəxt yaşamaları üçün sevgimizi, şəfqətimizi əsirgəməyək. Belə, elə bu materialla efirimizi yekunlaşdırırıq. Bugünlük sağollaşırıq. Sabah saat 2-də iş vaxtı proqramı ilə yenidən qarşınızda olacağıq. Ölkənin və dünyanın sosial, siyasi, iqtisadi mənzərəsini canlandırmaq və mütəxəssislərlə təhlillər aparmaq üçün. Odur ki, özünüzə yaxşı baxın, hələlik. Görüşərik.